Balakənin mərkəzindəki restoranlardan birində toy mərasimi aşkarlanıb. 50 nəfərə yaxın qonağın iştirak etdiyi məclis polis əməkdaşları tərəfindən dayandırılıb. Sanitar karantin qaydalarını pozan restoranın sahibi, xidmət personalı, mərasim təşkilatçıları və qonaqlar barəsində qanunvericiliyə uyğun tədbirlər görülüb. Karantin rejimi qaydalarına əməl etməyin vacibliyi onların diqqətinə çatdırılıb. Obyekt sahibi Rauf Muradov barəsində inzibati xətalar məcəlləsinə uyğun protokol tərtib olunub və ona ciddi xəbərdarlıq edilib.